Yani ellerimi her zaman spirt giremem bilirsiniz. Mikrofonu aldım verdim. Biraz öyle şeylerde çok hassasım. Ve birazdan burada bir görüşümüz de olacaktı. O görüşü de hazırlayın zahmet olmasa. Büyük bir görüş olacak. Dikkatle izleyin. Rüstem. Eşitirin bari. Kardeşin indicə hirsini töktü, danışdı ki... Sən... O haqda demək istəyirdim mən. De. Ona... Bu bayaqlar eşitdiniz daha nə dedi, hamı burada? Eşitdik, hamımız eşitdik. Sən onu eşitdik. Öyle... Təhkir eləməyin. Birbirinizi təhkir eləməyin. Onu deyən adam həyatı boyu mən böyrümdə oturmaz. Mən deseydim, həyatı boyu oturmazdım onun böyründə. Ona mən təkid elədim ki, orada dursun. Olmaz. Mən təkid elədim. Adam harada dursun, ağrıyır, cana ağrıyır. Yok, utansın yere girsin. Şu böyük kardeşler ne deyir o? Ayv olsun. Yani siz şerat yaptınız ya. Aslında bir kardeş kimi dediğinle haradasa razılaşıram. Ne olmuş olsa belə burada o formada təqdir olmazdı. Kardeş kardeşe elə söz demez. Mən səndən bu mənada razıyam. Ama gəl sən də etiraf eləyək ki, ananıza doğrudan da əziyyət vermişsiniz. Eşidirəm, danışın mən danışam. Yoxa siz danışın. Mən səni eşidirəm. Zahir müəllim, mən ona əziyyət vermişim. Bax əzizim. Xıdır adında bir kişi, Akif. Dünəndən bu adamın, o gündən bu adamın burada adı hallanır ki, aha, 10 il bərabər... Aydındır. Və dünən Xıdır deyir ki, xeyr, o bizim bazar dostumuzdur, bunu da qoyduq bir kənara. Sonra burada dayın deyir ki, Xıdıra ananız deyib ki, mən Şəmkirin Seyfəli kəndində bir adama 4500 manat pul vermişəm, mən ölsəm o pulumu al oğlanlarıma ver. Mən nəyə deyirəm bunların hamısını? Çünki əgər Xıdır dediyi kimi elədirsə məsələ, onda demək ki, ananız sizdən incik düşmüyübdü. Yox, əgər ana sizdən incik düşmüyübsə, niyə Targovunun ortasında dünənlərin bir xanıma orada deyirmiş ki, bəs mən oğlanlarımdan bezmişəm, onda deməli Xıdır yalan danışır. Ümumiyyətcə, yox, mən nə var, sən nə deyir, yəni, yalan danışmanı sevim. Mən anamın xarakteri elədi, ona da deyibdi o sözü, madı deyibdi. Yani dəfələn ki, başımı götürüb gedəcəm sizinlə. Niyə? Həmişə deyir. Sizin əlinizdən. Yox, ümumiyyətcə. Sən dedin axı sizin əlinizdən. Hətta bizim əlimizdən, evdəkilərin əlindən. Niyə də, niyə də, niyə? Mən ona dəfələn demişəm, niyə? Sual vermişəm. Deyir ki, deyəcəm qardaş bacıma sözü. Deyirəm, bax, sənin adı. İndi o da indi yaqın ki, bəyəq özünüz də dediniz ki, hər şeydə məlumatımız var bizim. Düzmü? Bəli. Onunla bağlı deyirəm ki, o ümumiyyətcə idmo idi. O, yəni ancaq bazara qaçmaq istəyir. Ancaq bazar adamı. Bezdirmişdi. Kim bezdirmişdi? Niyə? Sən bir dənə mənim ortağım qardaşıma zəng elə, deyən sənin qardaşın. İlqar kimdir bəs? Vüqar. İlqar sənsən. Mənim. Zahir bəy, dünən mənim otağı gəlib bağlıdır. Yox, qulaq as, o bağlı söhbəti. Mən nə demək istəyirəm? Ananı sən yola saldın. Ananı sən yola saldın. Bəli. Necə yola saldın? Danış da, bax o prosesi bizə danış da. Yəqin ki, orada kameralar da çəkilir, mən göndərdiyim yerdə. Stafor'un dilində 60 manat maaş pul verifdi. Həmin günü Bakıya gəlmək məqsədi ilə. Sənə ördü verib. Bəli. Bir dəqiqədə 24-cü günü 7-yə 20 dəqiqə işləmiş, 15 dəqiqə işləmiş. O gedib dedi ki, bala, mən gedirəm, malımı alam, çıxıb gedirəm Gədəbəyə. Sən də gedərsən Bakıya. Səhər-səhər. Yox, axşam. Axşam qaranlıqda. Hə. Hansı maşına mindirdin? Yox, avtobusdan düşdü. Maşına zədən mindirməmişəm. Avtobusdan düşdü yoxsa mindi? Yox, yox, düşdü. 60 manat pul verdim, ha. Aha. Dedi, Bakıya getsəm hazır. Hansı avtobusu idi? 11 nömrə idi dərsən. Hara gedirdi o avtobus? O avtobus orada elə bir düşüb, aşağıda biraz gedəndə Dubai bazardı. Orada yani, Gəncə daxil. Anan avtobusa hardan gəlirdi ki, gəldi orada düşdü? Bilmirəm hardan gəlirdi. Gəncə daxil işte, Zahir bəy. Başa düşürəm, anası hardan gəlirdi? Niyə gəldi səndən görüşməyə? Gəldi, görüşdü, mənə pul verdi. Sən ondan pul istəmişdin? Yox, dedim ki, gedəcəm Bakıya. Belə də yana çatmamazdım, dedi narahat olma. Nə düzəldərsən, mən də üstünü düzəldib verərəm sənə. Sən Bakıya mal alacaq yərdin? Ha? Nə, xeyr, Bakıya gəlmək məqsəd nə idi? Bakıya, yəni bibim ki, Sumqayıtda yaşayır, bayramı ki, orada gördüm koronavirusdur, nə qarantinizdə, hatta belə komendasa. Nə vaxt idi sən Bakıya gəlmək istəyən? Dekabrın, elə 24-cü. Onda gələ bilməz, daha qalq. Dekabrın 24-cündə Bakıya giriş çıxdı. Ha, yox, yox idi, yox. Mən dedim ki, zəng elədim, soruşdum, dedi gələ bilməyəcək. 60 manat qayıtdın, özdə qalsın. Yox, yox. Anan hardan gəldi sənin yanına sənə pul ödəməyə? Hardan gəlirdi? Soruşmadım ki, ana, hardan gəlirsən? Dedi, Gədəbəydən gəldi. Anan Gədəbəydən gəldi Gəncəyə ki, sənə pul versin, təzədən qalsın Gədəbəyə. Yox, yox, yox. Mənə pulu verib, oradan bazardan mal alıb Gədəbəyə qalxacaqdı ki, orada alış-veriş eləsin. Siz Gədəbəyə gedəndə ananız, bir maraqlanırdınız ki, harada qalır? Gədəbəyə getməm, getmişəm,
3 defa. Aydındır. Kısa bir fasiləmiz var. Kısa fasilədən sonra burada başka bir insan da olacak. Mən Xıdırı dəvət eləmək istəyirəm bura. Siz açdınız da ondan xahiş edirəm. Yox, gəlin belə eləyək. Qoy gəlsin, danışaq da. Sizlə gəlsin. Ən azından ananızı axtarıq da biz. Əlbəttə. Qoy bəlkə onun da rolu var. Rüstəm, niyə belə eləyirsən ki sən? Biz ananızı axtarırıq. Mən onu elə bir ki zəng gəlib demişdim. Nə? Mən başa düşürəm, amma o burada olmalıdır axı. Onun adı burada çox hallanır. Ən azından itdi da hallanır Zahir bəy. Olmalı düzgündür. Əlbəttə. Qısa bir fasilədən sonra buradayıq. Çox böyük bir görüş olacaq burada. Diqqətlə izləyin proqramımızı. Xıdır bəy, oğlu deyir ki, 10 il bərabər Gəncədə ev tuturduq. Mən, anam, Xıdır, bərabər o evdə qalırdıq, deyir. Biz olmuşuq bazar yoldaşı, 4-5 il bundan qabaq. Gəncədə kirədə qalmışıq, sən, mən, mama. Qalmışıq. Bəs yaxşı, bu sənin bazar yoldaşındırsa, sən onların evində niyə ev qalırdın ki? Neçə müddətdir görmürsən Sümbülü? Mən haradasa 5 ay, 6 ay olar Zahir bəlli, mən adamı görmürəm. Bəs Lamiyə kimdir? Lamiyə onun padrugası olubdur, mən o Lamiyəni tanımıram. Onlara gelip gelen bir kadın oldu.